Doğma diyar Naxçıvandan herkese salamlar. Salamlıyorum herkese. Ben dünən doğulub yaşadığım Tulxanda doğdaydım. Bugün isə Naxçıvanda Aydın Ağayeva ilə birgə. Özel bir toy məclisindeyim. Mən bilirəm ki, mənim Aydın Ağayeva ilə olduğum burada mühendim hoş geldiniz. Can, hoş günün olsun. Ay Rəşad. Eyri dostlar, onu da bildirim ki, Rəşad özü də Naxçıvanlıdır, məhz Tulxalıdır. Buradan da bütün Naxçıvanlı dostlarımızı salamlayıb, öpürük sizləri, siz ürəyiniz. Rəşadla başda olmaqla. Təbii ki, Rəşad da benim değerli sənət dostumdur. Həm xətrinə çox istəyirəm, həm sənəti gözəldir, həm Rəşad olan toylar həqiqətən də möhtəşəm keçir. Biz bir dəqiqə əyləşməyik de, bir sonra. Bugün də Aydın Ağayevanın möhtəşəm olacaq. Naxçıvan toyları mühteşem olur. Sessiz bak bu mekanda. Bizim Naxçıvan. İnsanlar şərəfli vicdanlıdır, dostlar arxada ya qohum canlıdır. Əsab